Gece saatlerinde Bakı'nın Nizami rayonu Koroğlu metrosu yaxınlığında piyadanı maşın vurup. Vaz 2107 markalı 90 HF 122 dövlət nömrəli nişanlı avtomobilin sürücüsü 1981-ci il təvəllüdlü Zəkiyev Racim İrbalıoğlu yolu keçmək istəyən Musayev Həsən Asif oğlunu vurup. Qəza nəticəsində Musayev ağır yaralanıb və təcil olaraq Sabunçu rayon 3 saylı şəhər klinik xəstəxanasına çatdırılıb. Ona açıq kəllə beyin travması diaqnozu qoyulub. Hazırda vəziyyəti kafidir. Qeyd edək ki, Musayev yaxınlıqda yeraltı piyada keçidi olduğu halda ondan istifadə etməyib və nəticədə bu cür hadisə yaşanıb. Xatırladaq ki, sürücü Zəkiyev Racı 2-ci qrup əlildir. Elvin Nüsrətoğlu, Elşad Mətləboğlu, Bak TV.